Nereye gideceğim daha? Ölmemiş ama. Vətən oğulları vətəni sevir. Vətəni sevəni unutmur vətən. Hər gülü, çiçəyi, çəməni sevir. Vətənə bağlıdır vətəni sevən. Gəzib qarış-qarış doğma vətəni, çoxdur vətən sevər igid tanıdım. Vətəni çox sevir igidlər, yəni olub da əksəri şəhid tanıdım. Gözəl Qax rayonu, Almalı kəndi. Bu kənddə igidlər anadan olub. Elin hafizədə qalmalı kəndi. Bu kənddə şəhidlər anadan olub. Almalı kəndinin sakini Rəvan, yazdığım əsərin qəhrəmanıdır. Xalq öz şəhidini sevib hər zaman, xalqımın sevilən növcavanıdır. Rəvan doğulandan fərqi görsənib, o düzə, düzgünə veribdir dəyər. Vətənin eşqi ilə rəvan dillənib, öz qısa ömrünü sürməyib hədər. İdmana meylədib uşaqlığından, qol güləşi ona daha xoş gəlib. Çoxları danışır qoçaqlığından, ona rəqib olan əli boş gəlib. Xeyli yarışların qalibi olub, xeyli medalları, diplomları var. Gücün, iradənin sahibi olub, onunla fəxr edir bütün el, diyar. Can atıb, tələsib hərbi xidmətə, yetişib zamanı hərbi xidmətin. Rəvan son qoyubdu sanki həsrətə, onu qorxaq adam anlaya çətin. Əskər yoldaşları igid rəvanı doğma biri kimi əzizləyiblər. Cəsarətli olan bu növcəvanı igid tanıyıblar, igid deyiblər. Onu Terminator çağırırdılar. Bu ləqəbi ona veribdi onlar. Sevincdən qürurla çığırırdılar. Rəvanda cəsarət görübdü onlar. Mübariz postunun iki dəskəri, milli qəhrəmanı layiq döyüşçü, ismi artıq olub dillər əzbəri, elinə, yurduna aşiq döyüşçü. İkinci Qarabağ müharibəsi, vətənin uğrunda gedən döyüşlər, tarixə həkk oldu zəfərin səsi, düşməni məhv edən ağır yürüşlər. Rəvan da döyüşür vətən naminə, 10 ayın əskəri döyüşür yaman. Ölümlə üzləşir o dönə dönə, sonda şəhadətə qovuşur Rəvan. Atası Asifin qəlbi yaralı, dözülməzdir yaman oğul əsrəti. Kədərlidir Rəşad, qəmlidir halı, qardaş acısıdır onun xivvəti. Rəvan sevərlərə diləyib səbir, unutma Rəvanı, unutma Nahid. Xalq şəhidlərini tanıyır bir-bir, biri də Rəvandır, şəhid mücahid. Biri də Rəvandır, şəhid mücahid. Allah rəhmət eləsin.